Ali Bey, bugünlerde öz Facebook sayfanızda bir kısa video paylaşıp Fatih İlham Aliyev'in daha bir yalanını da ifşa ettiniz. Hemin videoda aydın görünür ki, daha evveller zorla da olsa Zengezur'a kaydacıyıq diyen İlham Aliyev sizin ve diğer ictimaiyyat temsilcilerinin beynəlxalq təşkilatların açıq tənqidlərindən sonra öz mövqeyini 180 dərəcədə dəyişib və iddia edir ki, mən Zengezur'a tankla yox, maşınla gedəcəyimizi demişəm. Mən həmin qısa videonu izləyicilərə təqdim edirəm. Zengezur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə daha asan həll edəcəyik. İstəməsə də zorla həll edəcəyik. Necə ki, mən demişdim müharibədən əvvəl və müharibə dövründəki öz xoşu ilə rədd olun bizim torpağımızdan. Yoxsa zorla sizi çıxardacaq. Belə də oldu. Zengezur dəhlizinin taliyi də eyni oldu. Azərbaycan vətəndaşları, sizin izləyiciləriniz şahiddirlər. Zengezur dəhlizi ilə bağlı İlham Əliyevin ilk avantürist bəyanatı verilənlən 10 may 2021-ci ildə Naxçıvanda verilib bu bəyanat. Bəlkə kimsə unudub, mən unutmamışam. Çünki səhəri günündən mən Azərbaycan hakimiyyətini bu səhvdən çəkindirməyə çalışmışam. Nə deyib orada Naxçıvandan? Deyib ki, Ermənistan hakimiyyəti Zengezur dəhlizini açmalıdır. Əgər onu diplomatik yolla açmasa biz onu zorla alacağıq. Mən dərhal demişəm ki, bu avantüradır. Zengezur'a da elbette ki kaydacak ama Türk yolu ile. Ben demiştim, beni bazıları itham etmeye çalışırlar. Ben dedim ki biz orada tanklarla yok, biz minik maşınla kaydacıyız orada. Nece olabilir bizim? Ali Bey, sizce İlham Aliyev neye göre U dönüşü edip evvelki mövqeyinden imtina etti? Onu kimler ve nece bu mövqe değişikliğine mecbur etti? Salam Qəlimət Bey, her vaxtınız xeyir olsun, hörmətli izleyiciler. Zengezur dəhlizi ilə bağlı son aylarda baş vermiş mübahisələrdə bəzi fikirlər təhrif olunur. Ona görə də mən ilk növbədə bizim hörmətli izləyicilərin nəzərinə çatdırmaq istəyirəm ki, mübahisənin predmeti nədir? Çünki son vaxtlar artıq öz yanlış siyasətləri iflas olandan sonra İlham Əliyev hakimiyyətinin yandaşları bizim mövqeyimizi təhrif eləməyə başlayıblar. Güya ki, biz ümumiyyətlə bu yolların, kommunikasiyaların, dəhlizin açılmağına qarşı. Xeyr, biz hər zaman belə düşünmüşük ki, Azərbaycanın nə qədər çox yolu olsa, o qədər faydalıdır. Əlbəttə ki, bu elə bir dəhşətli bir yolsuzluq məsələsi deyil. Çünki biz Zengezur dəhlizi ilə haralara gedə biləriksə, həmin yolları biz, məsələn, Gürcüstan üzərindən yollarla da gedə bilərik. Burada söhbət Azərbaycanın Türkiyə ilə bağlanmağından gedir. Naxçıvana isə bizim indiyə qədər də İran üzərindən yolumuz olub, hal-hazırda da razılaşma var. Yəni, hökumətin öz təbliğatı üçün təbliğ elədiyi kimi taliyə yüklü məsələ deyil, amma biz bu yolun açılmağına qarşı deyilik. Əksinə, onu Azərbaycan üçün əlavə imkan kimi baxırıq. Həm Naxçıvana gediş-gəlişin asanlaşması, həm Türkiyəyə, həm ümumiyyətlə Azərbaycanın bir nəqliyyat koridoru kimi Avropa və Çinin arasındakı o orta dəhliz üzrə infrastrukturu kimi. Burada mübahisə doğuran nə idi? Mübahisə doğuran o idi ki, İlham Əliyev, indi sizin təqdim elədiyiniz o videoda da görünür ki, vaxtı ilə bu kampaniyanı belə aparırdı ki, Ermənistan razılaşmasa, biz güc yolu ilə olsa da o dəhlizi alacaq. Və o zaman biz buna etiraz elədik ki, həmin ərazi Ermənistanın beynəlxalq təşkilatlar tərəfindən tanınmış ərazisidir. Biz nə deməkdir ki, onu güc yolu ilə alacaq? Yəni, Ermənistanın ərazisinə girəcəyik. O argumentlə ki, Zengezur tarixən bizim torpağımız olub, o zaman mən bir-bir sadalamayım. Baxın siz qonşulara, görün hansı ölkədə tarixən bizim olan torpaqlarımız qalmayıb ki, biz necə tarixi argumenti əsas gətirib həmin torpaqları Azərbaycana birləşdirmək, tutmaq, zəbt eləmək, çağırışlar eləyə bilərik. Biz bunu izah elədik Azərbaycan hakimiyyətinə ki, bu nəqliyyat kommunikasiyasının açılmağından söhbət gedir. Bunu qızışdırıb, böyüdüb, böyük bir regional konfliktə çevirmək lazım deyil. Təbii ki, Ermənistan tərəfindən də müqavimət olacaq, beynəlxalq təşkilatlar da narahat olacaqlar. Bu bizim üçün əlavə bir problem olar. Və biz bunu uzun-uzadı izah elədik ki, Ermənistanın beynəlxalq təşkilatlar tərəfindən tanınmış sərhədlərinə müdaxiləsi bizim üçün hansı ağır nəticələr verə bilər. Mən bu barədə ətraflı danışmışam, ona görə də həmin argumentləri təkrarlamaq istəmirəm. Yəni,
söhbət Azərbaycan hakimiyyətini zor yolu ilə bu dəhlizi açmaq missiyasından çəkindirməkdən gedirdi. Və biz ona nail olduq. Demirəm ki, bizim sözümüzlə belə oldu. Çoxsaylı faktorlar təsir elədi. Sizin bu barədə sualınız var və mən ona cavab verəcəm. Hansı faktorlar təsir elədi ki, İlham Əliyev başa düşdü ki, bu yanaşma səhvdir. Azərbaycan üçün, elə onun öz şəxsi hakimiyyəti üçün də hansı fəsadlar gətirib çıxarda bilər. İlk növbədə ondan başlayaq ki, Ermənistan özü bu yanaşmaya çox ciddi müqavimət göstərdi. Biz hər zaman gördük ki, Qarabağdan söhbət gedəndə Paşinyan hökumətinin fərqlidir mövqeyi. Hətta onlar artıq xeyli müddət ki, Qarabağın Azərbaycan ərazisi olduğunu tanıyırdılar. Amma Ermənistanın ərazisi ilə bağlı, Zəngəzur dəhlizi ilə bağlı məsələləri, mövqeyləri prinsipial idi ki, biz bunu heç kimə verməyəcəyik. Deməli, o məsələdə böyük bir ehtimalla, vaxtı ilə Azərbaycan və Rusiya rəhbərliyinin bir iş birliyi olub. Çünki bu ilk bəyanatlar 2021-ci ildə verilir. Çox ehtimalla, mən indi onların söhbətinin yanında olmamışam, amma məntiqlə belə görünür ki, həmin o 2020-ci ildəki üç tərəfli razılaşma zamanı, necə ki sonradan Lavrov, Putin elan elədi ki, həmin razılaşmanın bir elan olunmamış centlimen sayağı şifahi hissəsi də var imiş və orada nəzərdə tutulmuş ki, Qarabağın statusu da qalsın gələcək nəsillərə, çox güman ki, o mərhələdə ən azı İlham Əliyevlə Putin arasında həmin o Zəngəzurdan keçən kommunikasiyaların Zəngəzur dəhlizi adı ilə alınıb FSB-yə, Rusiyanın xüsusi xidmət orqanına verilməsi ilə bağlı da müəyyən bir razılaşma çox güman ki, olunmuş. Çünki Rusiyaya arxain olmadan İlham Əliyev belə bəyanatlar verə bilməzdi. Bəyanatlar verildi, bəyanatlar verilən kimi ciddi etirazlara səbəb oldu. Kimlərə etiraz elədi? Deməli, Ermənistan sərt şəkildə ifadə elədi ki, o buna heç kimə imkan verməyəcək və bu müharibə demək olacaq Azərbaycanla Ermənistanın arasında. İran, indi hal-hazırda o barədə yəqin imkan olacaq danışacaq. Çox ciddi şəkildə Azərbaycan hakimiyyətinin mehribanlaşdığı, Allah ağrını xeyir eləsin, İran hakimiyyəti çox sərt bəyanatlar verdi. Hətta yada salmaq istəyirəm. Dedilər ki, əgər Zəngəzura müdaxilə olsa, yəni Ermənistanla İranın tarixi sərhədlərinin kəsilməsində cəhd olsa, elə belə də ifadə elədilər ki, 10 qat misli ilə İran buna qarşı qoyacaq. Yəni, İran açıq-aşkar bizi hərbi baxımdan təhdid elədi ki, əgər Zəngəzur dəhlizini sizin düşündüyünüz kimi, ki Azərbaycan onu tutacaq, sonra da onu alıb verəcəklər FSB-yə, Rusiyanın FSB-sinə və Ermənistanın orada suverenliyi olmayacaq, bu senariyə qarşı İran çox ciddi şəkildə və militarist formada, yəni siyasi bəyanatla yox, hərbi müdaxilə ilə demək olar ki, qarşı bir mövqə qoydu. Avropa Birliyi də bu hədələri ciddi aldı. Avropa Birliyi elə məhz İlham Əliyevin bu bəyanatlarına görə gətirib Azərbaycan-Ermənistan sərhədinə çoxsaylı siyasi müşahidəçilər yoxdur. Faktiki orada olaraq Azərbaycan-Ermənistan sərhədi neçə müddətdir ki, Avropa Birliyinin tam nəzarəti altındadır. Adı mülki siyasi müşahidəçilərdir, amma onlar bütün texniki vasitələrlə keçmiş hüquq mühafizə orqanlarında çalışmış insanlardır, göndərilən adamlardır. Onlar o sərhəddə ciddi nəzarət edirlər. Bu da Avropa Birliyinin mövqeyidir. Və nəhayət Ermənistanın digər dostları da var axı. Məhz İlham Əliyevin bu bəyanatlarına görə ABŞ-ın Konqresinin spikerindən Fransa prezidentinə qədər hər yerdən Ermənistanın ərazi bütövlüyünə dəstək bəyanatları gəldi və məhz bu söhbətlər demək Ermənistanla Fransa arasında hərbi əməkdaşlığa gətirib çıxardı. Xeyri dərəcədə bu məsələni gündəmə məhz Ermənistanın hayküyü gətirib çıxardı ki, amandır bizim ərazi bütövlüyümüzə təhdid var. Biz tanıyırıq Azərbaycanın ərazi bütövlüyünü, amma bu dəfə onlar tanımırlar bizim ərazi bütövlüyümüzü. Bizə qarşı hədə var, bizim torpaqlarımızı tutmaq istəyirlər, biraz da üstünə qoydular, olan özü də təhlükəlidir, olanın üzərinə biraz qoydular və bütün dünyada fikir yaratdılar ki, Azərbaycan Rusiyanın himayəsi ilə güya həmin o Zəngəzur ərazisini işğal etmək istəyir və bundan istifadə edib Ermənistanın müdafiəsini gücləndirmək xətti götürdülər. Və ən sonda, bunu açıq demək lazımdır, Avropa Birliyinin, demək Avropa Birliyi Şurasının, yəni Dövlət Başçıları Şurasının sədri Charles Michel, hansı ki, xeyli müddət ki, Brüssel prosesində İlham Əliyevlə Paşinyanın danışıqlarına vasitəçilik eləyir, o bir açıqlama verdi.
Dedi ki, mən İlham Əliyevlə danışmışam və ona açıq demişəm ki, onun Ermənistana ərazi iddiası ola bilməz və o açıq şəkildə, publik şəkildə deməlidir ki, Ermənistanın ərazi bütövlüyünü tanıyır. Və bundan sonra əvvəlcə İlham Əliyevin xüsusi səlahiyyətli səfir təyin etdiyi Elçin Əmirbəyov açıqlama verdi, amma görünür beynəlxalq təşkilatlar bununla kifayətlənmədilər və İlham Əliyev o sonradan o məni səhv başa düşüblər, biz tankla yox, maşınla gedəcəyik, siz yolla gedəcəyik, Zəngəzura bəyanatını verməli oldu. Yəni, beynəlxalq təşkilatların çox sərt təpkisi oldu, bu bir əsas faktordur. Bizim birlikdə səyimizlə ölkənin daxilindəki gerçək, real müxalifət və həqiqi azad mətbuat təmsilçilərinin birlikdə apardığı maarifləndirmə işi nəticəsində insanların o milli hisslərindən su istifadənin qarşısı alındı. Çünki çox rahatlıqla ilk aylarda insanların o milli hisslərini coşdurmuşdular. Hətta bəziləri Zəngəzurla artıq kifayətlənmirdilər. İrəvanın azad edilməsi, İrəvanın tutulması barədə danışmağa başlamışlar. Mən bu barədə danışmışam. Dünyanın hər yerində tarixi yaddaşam, istinad eləyərək keçmişdə sənin olmuş torpaqları qaytaracağım şuarı hər yerdə populyardır. Bütün xalqlarda bu belədir. Azərbaycan hakimiyyəti də bundan su istifadə elədi, manipulyasiya elədi insanların milli hisslərini. Ona bu işdə özünün əlaltısı olan, üzdə, adda müxalifətçi olan bir çoxları da kömək elədilər. İnsanları coşdurmağa onlar kömək elədilər bu Zəngəzur kampaniyası ilə bağlı. Amma bizim işimiz effektiv oldu və biz adamlara inandıra bildik ki, bu gerçəkdən də avanturadır. Avantura nədir? Yol istəmək avantura deyil, yol olsun. Kimin ürəyindən keçirsə adına dəhliz də desin, amma bu de facto dəhliz olmur. Çünki dəhliz eksterritorial olur. Dəhlizi o mənada işlədirlər ki, sənin Ermənistanda ora müdaxilə imkanı olmur. Amma indi Ermənistan deyir ki, mən kommunikasiyaları elə özüm də açaram. Mən maraqlıyam, hətta asanlaşdırılmış gömrük şərtləri təklif eləyərəm Azərbaycana. Təbii ki, qarşılıqlı şəkildə. Və deməli, indi o kommunikasiyalar, yəni həm dəmir yolu, həm şosse yolu, lazım olsa bizə boru xəttləri və başqa kommunikasiyalar həmin Zəngəzur ərazisindən keçə bilər. Ermənistan da bunu razılaşır və bu hər iki dövlətin də marağındadır. Amma biz Azərbaycan xalqının hər halda yarısından çoxunu inandırdıq ki, Rusiyanın FSB-si, deməli, Federal Təhlükəsizlik Xidməti, bizim analogiya ilə Dövlət Təhlükəsizlik Xidməti, gəlib Ermənistan ərazisində nəzarət eləsin deyə bizim əskərimiz, zabitimiz gedib o savaşda ölməməlidir. Ona görə də biz bunu bacardıq və Azərbaycan hakimiyyəti bunu etiraf eləməli oldu və U dönüşü buradan meydana gəldi ki, başa düşdülər ki, səhvə yolu veriblər. Amma səhvi başa düşüblər, bununla məsələ bitibmi? Xeyr, təəssüf ki, bitməyib. Əvvəla bu səhv bizə baha başa gəlib. Nəyə başa gəlib? 2 ildən artıq bir müddətdə Azərbaycan haqlı ikən dünyanın ən nüfuzlu tribunalarında tənqid olunub təcavüzə meyilli tərəf kimi. Yəni biz əslində 30 ilin işğalından əziyyət çəkən dövlətik, amma məhz dövlət başçısının verdiyi həmin o düşünülməmiş açıqlamalara görə, hansı ki sonradan imtina olundular da, deməli, həmin o BMT Təhlükəsizlik Şurasından Avropa Parlamentinə qədər ən nüfuzlu beynəlxalq qurumlarda Azərbaycan potensial təcavüzkar kimi müzakirə mövzusu oldu və dövlətimizin imicini yerlə bir elədilər. Bir daha vurğulayıram. Haqlı ikən haqsız duruma düşdük həmin bax bu mənasız avanturist bəyanatlara görə. Yəni bunu belə baxmaq lazım deyil ki, bəyanat idi, söz idi, deyilmişdi, indi də imtina olundu. Bəs arada gedən Azərbaycanın imici nə olsun? Azərbaycana qarşı dünyada yaranmış bu neqativ münasibət necə olsun? Amma tək bununla da bitmir ki, məsələ. Başqa neqativ nəticələr nə oldu? Neqativ nəticələrin biri ondan ibarət oldu ki, Rusiya özü əslində bu məsələdə güya Azərbaycan hakimiyyəti ilə həmrəy olan Rusiya özü gümrüdəki hərbi bazanın bir hissəsini həmin köçürdü bizim o Zəngəzur dediyimiz əraziyə. Deməli, orada artıq biz sərhədi birdən nəzər cəhətdən keçmiş olsa, orada Rusiyanın hərbi bazası da yarandı. İran neynədi? Tələm-tələsik kafanda özünün deməli konsulluğunu açdı və Ermənistanla hərbi əməkdaşlığı dərinləşdirdi. Bu da ona doğru getdi. Və eləcə də artıq Fransanın biz hərbi təchizatla bağlı Ermənistana ciddi kömək eləməsinin haqqında xəbərləri eşidirik. Bu da oradan yarandı
Və eləcə də dünyanın ən müxtəlif ölkələri, xüsusilə Avropa ölkələrindən Ermənistanın ərazi bütövlüyünə dəstəklə bağlı çoxlu ciddi vədlər gəldi. Hətta ABŞ Kongresindən də belə vədlər gəldi. Yəni, bunların hamısı həmin o düşünülməmiş bəyanatın təsadları idi. İndi bunların hamısı bitdi mi? Çox təəssüf ki, rəsmən bitməyib. Bəli, əlbəttə ki, mən bunu müsbət qiymətləndirirəm ki, gec də olsa, bizə xeyli fəsadlar törədəndən sonra da olsa, indi hökumət rəsmi təbliğatında artıq Ermənistanın ərazi bütövlüyünü tanıdığını deyir, kommunikasiyaların açılmağından yana olduğunu deyir, o cümlədən həmin o Zəngəzur ərazisinin Ermənistanın ərazisi olduğunu qəbul elədiyini deyir, amma ortada sülh sazişi olmayana qədər hər zaman ritorika da dəyişə bilər, faktiki vəziyyət də dəyişə bilər. Biz onu unutmamışıq ki, Azərbaycan hakimiyyəti ilə Putin rejimi arasında ciddi bir əməkdaşlıq var, müttəfiqlik var. Biz bu günlərdə İlham Əliyevin öz dilindən eşitdik ki, təzədən həmin o bütün dünyanın işğalçı kimi rədd elədiyi Putin hakimiyyətini müttəfiq adlandırdı. Deməli, bu müttəfiqlərin arasında yenidən hansısa bir işbirliyi nəzər cəhətdən ola bilər. Yaxud heç bizim tərəfdən olmaz. Bizim hansı təminatımız var ki, Paşinyan hakimiyyəti uzun müddət qalacaq Ermənistanda? Birdən bacardı Rusiya orada dəyişiklik elədi, çevriliş elədi. Hansısa bir Rusiya pərəst qüvvə gəldi. Hansısa bir bəhanələr yaratdılar sərhəd münaqişəsi üçün. Və bu zaman yenə də deməli həmin o keçmiş söhbətlər aktuallaşa bilər. Ona görə də hesab edirəm ki, bu Zəngəzur dəhlizi ilə bağlı vaxtı ilə Azərbaycan hakimiyyətinin başlattığı o yanlış kampaniyadan Azərbaycanın zərərsiz çıxmasının yolu Ermənistanla sülh sazişini artıq ləngitmədən imzalamaqdan keçir.